Son illər ölkədə pambıqçılığın inkişafına olan dövlət qayğısı bir çox fermerlərində bu sahəyə olan marağını artırıb. Belə fermerlərdən biri də Sabirabad rayon Zənginə kənd sakini Əsraf Əsgərovdur. O, ötən il ucarda Çin texnologiyası ilə əkini aparılan pambıq tarlasında olarkən yeni təcrübələr qazanıb. Bu minvalla o toxum səpən aqregatda dəyişiklik etməklə qoşa cərgə pambıq əkini həyata keçirib. Çəkilən əziyyət isə öz bəhrəsini verib. Təkcə öz təsərrüfatında 70 hektar qoşa cərgə üsulu ilə pambıq yetişdirən fermer söyləyir ki, bu üsul çox əlverişlidir. Belə ki, qoşa cərgə əkin zamanı sahəyə düşən kol sıxlığı daha çox olur. Torpaq sahəsinə qənaət etməklə suya tələbat da azalır. Həmçinin kolların sayının çox olması məhsuldarlığa daha çox müsbət təsir edir. Agrolojikdən mexaniki selka aldım, səpin agregatı aldım, onun üstündə müəyyən perdelka işləri gördüm və bu əkini əkdim, qoşa cərgə əkini. Əkin dövründən, əkin başlayandan bu günə kimi biz izləyirdik, mütəxəssisləri dəvət edirdik. Proqnozumuz özünü doğrultdu, bu gün də qonaqlar da baxdı, mütəxəssislər də baxdı, bioloji məhsulları təyin elədilər. Çox qəşəy alınıb. Mən hesab edirəm ki, bu çox səmərəlidir. Maya dəyərində elə bir fərqi yoxdur. Təqribən 100 manat fərq eləyir. Mən hesab edirəm ki, qoşa cərgə əkinə keçir. Bu keçilməlidir. Bütün Azərbaycanda buna keçilməlidir. Həm deyək ki, kətçinin gücü çatandır, əli çatandır, mayası yüngüldür və məhsulları artırır. Hesab eləyək ki, 100 min hektar sahədə pambıq əkməyəcəyik, gələn il 70 min hektarda əkəcəyik, o həmin pambığı verəcək. Biraz artır verəcək, yəni ötən ilə əldə elədiyimiz 300 min tonu verəcək. Fermerin qoşa cərgə üsulu ilə əkin apardığı tarlalara Kənd Təsərrüfatı Nazirliyinin nümayəndələri, mütəxəssislər və fermerlərlə birgə baxış keçirilib. Müşahidələr zamanı məlum olub ki, qoşa cərgə üsulu artıq öz müsbət nəticəsini verib. Kənd Təsərrüfatı Nazirliyinin Aqrar Elm və İnnovasiya Mərkəzinin direktoru İmran Cümşüdov bildirir ki, qoşa cərgə üsulunda hər hektara 200 mindən çox kol sayı düşür. Bu da öz növbəsində məhsuldarlığa təkan verir. Birinci il əkilməsinə baxmayaraq sahədə uğurlu nəticə əldə edilib. Mərkəzin direktoru bildirir ki, bu qayda tövsiyə olunan əkin üsuludur. Ona görə ki, əkin sahələrinin genişləndirilməsi ilə deyil, İnovativ üsullarla daha çox məhsul əldə etmək daha məqsədə uyğundur. Çünki bu qayda ilə 40-50, hətta 60 sentner məhsul əldə etmək mümkündür. Biz burada baxdıq mütəxəssislərin iştirakı ilə, doğrudan da çox gözəl əkindir. Bitki sıxlığı normaldır. Yəni bu qaydada deyim ki, ənənəvi qaydada 1 hektar sahədə bizlər normal aqrotexniki qaydada becərməklə, düzgün səpin aparmaqla 100-110 min bitki sıxlığı olur. Amma bu sahədə qoşa cərgə ilə 200 min, 210 min, hətta 220 minə qədər bitki sıxlığı var. Bu da əlbəttə birinci növbədə məhsuldarlığın artırılmasında tarlada bitki sıxlığına nail olmaqdır. Bu ildir, birinci ildə əkibdir, çox gözəl göstəricisi var. Biz o qozaların sayına baxdıq, bitki sıxlığına, qozanın çəkisinə vurmaqla həqiqətən də bu sahədən yüksək məhsuldarlıq göstəricisi nə nail olunacaqdır. Qeyd edək ki, Sabirabadda bu il 100 hektardan çox qoşa cərgə üsulu ilə pambıq əkilib. Bundan 70 hektarı Əsraf Əsgərovun torpaq sahəsidir. Qalan sahələr isə bu qayda ilə əkin aparmağa üstünlük verən fermerlərin payına düşür. Hazırda sahələrdən hər hektara 50 sentner üzərində məhsul gözlənilir.